Bismillahirrahmanirrahim. Salam əziz və hörmətli tamaşaçılar. Hər vaxtınız xeyr olsun əzizlər. 7 sin verilişində görüşürük. Əziz dostlar, bu bayram günlərini sizə təbrik edirəm. Ümid ki, inşallah hər anınız bayram kimi gözəl, şad və şənli olsun. Biz də əlbəttə bu veriliş bahanəsi ilə siz əzizlərin qonağıyıq sizin evlərinizdə. Bir saat müddətində sizə qonaq gəlirik və sizin şənliyinizə qatılırıq. Ümid ki, inşallah bizim sizinlə olmağımız sizə daha artıq şadlıq bəxş etsin. Və amma bugün istəyirəm bayramın başqa bir yönlərindən danışam. O da hamınız bilirsiniz də ki, bayram günlərində şirniyat, müxtəlif yeməklər yeyilir. Bəzən də görürsünüz ki, yeni-yeni yeməklər qatılır bu keçən ildəki yeməklərə və ümumiyyətdə şirniyyat daha artıq olur. Bugün istəyirik bu haqda söhbət eləyək ki, əsla bunun fəlsəfəsi nədir? Yəni, nə üçün bu yeməkləri yeyirik filan? Bu səs aradan gəlir. Bayram. Bayram. Sən nəyin var belə? Bayram. Almasa pirinə səsin var. Ağzını boşalt, pis işdi. Bayramda yeyir də. Gördü, mən yeməkdən danışıram, yeyir bu da. Bayram, düzdü yeməkdən danışırıq, amma da yemək var, yemək var. Bu nədir, nətər yeməkdir? Mən dedi, ay, istədim, nə istəyirəm, siz elə məni danladır. Boşaldı o ağzını. 100 yol demişəm ki, ağzı dolu danışmazlar. Nətər deyil. Mən elə nə istəyirdim, elə arızasız büyüdürsə. Mən demirəm, iştibah deyil. Qoy tamaşaçılar özləri qəzavət eləsin. Arada yiyənlər də, mən yeməzlər, neylərlər? A, bu çox? Qarındır, bax, bir dənə bu dünyanın ki qarındır. Bu dünyanın ki qarındır. O da olmasa, bu yemək də olmasa, tək götür işdir, zədər. Yəni, sən bu... Ev sil, süpür, təmizlə, sili rəhm elə, danış, şüqulət ye, işlə. Onu bunu qonağı gəsir, yorasar bir dənə alma mən yiyə bilməyəcək. Ye, mən demirəm yemə, amma həddincə ye də, həddin saxla. Həddincə bir dənə almaz. Maşallah. Əziz tamaşaçılar, baxın, bir dişləsən mi? Yo, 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 mən indi yemə, danışıram. Bu əli, bu əli salimdir. Yo, yo, danışıram, axı, danışıram, axı, danışıram. Deydim, şahat söyəsən də. Bayram, səncə, bayramda niyə belə bu cür yer yeməli çox olur? Şirniyyat xüsusilə. Ya sən deməli, bu seleyirəmlər, niyə belə çox olur? Bayramın da bu yeməklərin deyərlər. Yeməklər olmasa da bu gecələr nədədər, başıma dolar. Gələk bu yeməklər olar. Mən onu bu şirindən vur bədənə, bax, şur nəcədir, bax. Mən sonra yiyərəm, indi danışıram axı, danışıram. Bayramın bu yeməklər olmasa, gedib gəlməklər də havadır. Yəni bu gecələr üçün, görüşlər üçün deyil. Yəni o vaxtımızı, o sərf etdiyimizi... Biz vaxtımızı qoyuruq, Cəviz vıraq, alma yiyaq, moz vıraq, ondan sonra nə mənədir bu, alma deyirlər, nə mənədir? Almadır da bu. Həndə, bunlar almadır da. Bunlar vıraq bədənə, məsələn, bunlar puldur, bunlar yemək olmaz. Səndən olsa bəlkə onları da yedin elə. Onlar, sarımsaq. Sarımsaq. Vıraqsan bədənə 70 dərdə darmandır. Bizi də elə ölkədənlə qonaq gedərik, yiyərik. Bəlkə də bu şirniyyat, bu yeməlilər falan... Bu görüşləri daha da şirinlətsin deyə. Amma həddicə. Adam elə söhür, fəqət yesin. Bayram da bu şirinliklərinin biri nə mənədir? Bu alma meyvə yemək. Amma bayram, həddin saxlasan, bəlkə elə ili başa-baş həmişə yiyərsən. Mən elə bayram da yiyərəm, ili başa-baş da yiyərəm. Elə hər nə mənə gəlsən, yiyin, bax, yiyin. Başa bir yeməklərdir, bax, qalacaq. Əgər bayramdan söz eşitdir, siz yiyin, bax. Bu, sarı yağdır, nə mənədir, vırın bədənə, bax, yumurtadır. Süb dürdüz yiyin, bax, qoy yağ gətir, şəkər gətir, neyin yəcəkdir? Vədiz şeyləri gedək, ay. Yaxşıdır, bax, mənim, bax, kişinin də qarnın deyək, o cür deyək o. Bir bu qədər qoruma, nə bilim, müxtəlif proqramlar, verilişlər, sağlamlığı qorub, yağ falan, sən hamısın, yəni, ötdün bir... Mən elə qorumazat, bəh, bəh, rəhmətlik böyünənəm, qoruma qoyar, Allah ilə Ətləri bu cür salardı, bu cür o səxsilər var idi.
Salardı ona canavan dostuna ayrı zayı. Quyulu artıq bu cür yerə. Onda da yaxsan zat yoxudur. Sərinlətməyə zat. Dondurma zat yoxudur axı. Qoyardıq bu cür yerin təkinə çıxardardıq. Mən barmağım əlimi bu cür salardım. Heç yadımdan çıxmaz. Onda nə qədər kötək yemisən? Onda da elə yadıma gəlmən elə. Yaşayışımda elə kötək yemisən. Amma da yemişəm. Ha, bədənə də yemisən. Yaxşı da o onu təlafi edir. Onu gəl təlafi. Əzizən vətənlərim, bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Bayramımız mübarək olsun.
Bayramımız mübarek. Dedi axı bəsən. Bayramımız mübarek olsun. Bayramımız mübarek olsun. Bayramımız mübarek. İl bayramının tamam həm vətənlərimizə, zəhmətkeşlərimizə hamıya təbrik arz edirəm. İl bayramın Azərbaycana, bunu İrana təbrik arz edirik. İl bayramın tamam cavandan hamısına təbrik arz edirik. İl bayramın tamam həmvətənlərimə təbrik arz edirəm və ümidvaram bu sal 96 hamıya yaxşı olsun inşallah. Bayramı əziz həmşəhrlərimizə təbrik arz edirik. Mənə deyim də. Əziz həmşəhrlərimiz bayramımız mübarək olsun. Əziz dostlar, verilişimizin bu hissəsində dəyərli, hörmətli, sevimli qonağımız var. Musiqi sənətkarı. Gəlir ki, təşrif gətirir ki, şadlığımıza şadlıq qatsın. Ay, Rıza, mən deyim kimdir? Kim? Hə? Kim? Mən ölüm deyim. De. Deyim, mən ölüm. De. Deyimirəm. Mən ölüm deyim. De. Əli Tənhadır. Əli Tənha. Dəvət edirəm təşrif gətirsinlər. Asansör yerimizin. Bəhda, salam. Salam ikim. Çox hoş gəldiniz. Bayramınızda mübarək olsun. Hər günlərin mübarək olsun, sağ olasın. Hər günümüz bayramda, sizin görəndə yat bayramda. Çox sağ olun, təşəkkür edirəm. Necəsiniz, yaxşısınız. Çox sağ olun, ərzə ədəb. Dostlara, çox sağ olun. Mən də sizə bayramı təbrikləyirəm, əziz dostlarımıza. Biz də sizə bayramı təbrikləyirik. Hər günümüz bayram olsun. Özünüzə, ataza, anaza, elizə, mənim özümə də. Əziz tamaşaçılarınıza da bayramımız mübarək olsun. Mən bir də deyirəm bayramımız, qurbanım, bayramımız mübarək olsun. Əlləriniz ağarmasın. Sağ olun. Çox sevinirəm ki, yenə mənə səadət nəsib olub. Səhər televiziya kanalının vasitəsilə əziz dostlarımızın qulluğundayıq və çox sağ olun. Çox sevinirəm ki, sizin kimi dostları günə ziyarət edirəm. Çox sağ olun. Sağ olun. Biz sizdən qabaq bu bayram yeməklərindən danışırdıq. Sizin fikriniz nədir? Niyə bayramda bir bu qədər yeməli var belə, şirniyyat xüsusilə? Bax, bir maşallah, maşallah, bax, bir qarına fikrini yazdır, bax, bir. Çox sağ olun. O cür deyil, yayıl. Yeməkdən şirin bizzat var, Aytən, ha? Yeməkdən şirin niyə ki, yoxdur. Nə mənədir? Yeməkdən şirin bala. İnsanın evladı hər zatdan şirindir. Balaz var ya, yox. İki dənə mənim qızım. Maşallah, maşallah. Allah ucuzda saxlasın. Çox sağ olun. Mənim Aylinim və Aynazım. Buradan onları öpürəm. Və tamam balalara, tamam evlatlara buradan sağlar. Aylinzan, Aynazcan, buradan babas, ata sizə salam deyirim. Mən də... Biz də öz növbəmizdə sizi təbrik edirik. Bayramda salam deyirinizə sağ olasın. Sağ olasın. Şadlıq arzulayırıq sizə hər zaman. Çox sağ olun. Şirniyyat mordində büyüdünüz. Qədim ənənələrdir, adətlərdir. Necə ki, bayram günlərində gedirlər, gəlirlər, silik rəhm olur və Nevruz bayramında və xüsus çoxlu qonaqlıq olur, gedirlər, bir-birlərini görürlər. Və xob, bu qonaqlıqlarda da bir şirniyyat və bir tarif üçün də olmuş olsa, məhəbbəti paylaşmaq üçün də olmuş olsa, bilənsi bir yeməklərdən... Bu görüşlərə, yəni, şirinlik qalır. Qədim ənənələrdir. Mən ki, demədim bu seyri. Mən ki, danışmadım. O, sən deyən. Aytan ha dedilər. Bax, bir gözlər mənə deyib. Bax, yetişəndən baxışı o şüqulətlərdədir. Nə də, nə də, nə də bayram. Bax, bir işarəsini elə nə danışdı, dedi mənə o şüqulətlərdən. Şüqulət. Çox sağ olun, mən götürürəm, əlizi qaytarmıram, amma şüqulat oxuyanların səsinə bir az çox yaxşı deyil. Onun üçün də... Şirini verdik, yeməkdəndir, da söhbət... Çox sağ olun, təşəkkür edirəm, əlləriz ağırmasın. Rəhmət eləsin, gəni, gəni, bunlar da yeməni daha... Olsun da yiyərik də. Proqramdan sonra inşallah birlikdə yiyərik. Bəyanı bəy, baxır mənə çəp-çəp, gəlin. Siz özünüz necə? Yemək əhlisiz? Çox, ya yox? Mən yeməkda... Demək olar ki, yiyəndə şirin yiyirəm. Maşallah. Bəli, şirin yiyirəm, bəli... Çox yiyənlər şirin yiyirəm. Çox yiyənlər şirin yiyirəm. Az yiyənlər şirin yiyirəm. Dövdənə toğuqdan zaddan o cür deyil. Yox, o cür deyil.
Əlbəttə ki, o cür deyil. Çünki yemağın çoxu da, çox yemaqlıq insanı az yemaqlıqlarına qoyar. Qədim məsəldir. Və sizə Bayramcan, bunu da mən tövsiyə edirəm ki, həttmən yemaqda çox artıq diqqət eləyək. Bəli. Sağ olasın. Sağ olasın. Çox yemək adamı az yeməkdən də qoyar. Qoyar, bəli. Allahın inayəti ilə nə şəkərim var, nə yağım var, bir belə də yemişəm. Mən heç də olmuyordum. Laf vaqiyyət. Allah canınıza dəyməsin. İndi ki, buradasız ailə ilə Aynazdan söhbət oldu. Onların o olan günü ha vaxtdır? İki ay bundan öncə. Aha. İki ay qalır da. Hə? Yəni qış fəslində. İki ay, bəli. Qışın ilk ayında olur. Ailə ilə Aynaza bir canlı deyib oxuya bilərsiniz onlara, bir təqdim edək balalarınıza. Canlı. Necə ki olmaz, sizin kimi dostları bu cür gözəl proqramda olasınız. Sağ olun. Sağ olasınız. Eşidirik sizi o zaman. Təqdim olsun. Ailəninə, Aynaza və bütün balalara, dünyanın hər nöqtəsindəki varlar və ata-ana sayəsində olsunlar. Amin, amin. Buyurun. Bir yerə yığılsa el gözəlləri, bir yerə yığılsa el gözəlləri, sənin bir telinə bərabər olmaz. Sənin bir telinə bərabər olmaz. Günəş təkin şölə verər camarın, günəş təkin şölə verər camarın, belə gözəllikdə ay ola bilməz. Vaqifəm mən sənə heyran olmuşam, qaşların yayına qurban olmuşam. Vaqifəm mən sənə heyran olmuşam, qaşların yayına qurban olmuşam. Mənim gözlərimdə elə bir ailimlə Aynazı görüb. Mənə bax, qaşlarıma, teylimə zarımı. Yətər özünü aldın ama. Əlbəttə, çox sağ olun. Cəmər bəy, mən bunu ərz eləyəcəm. Buyurun. Bayram və ya Behzad bəy Fərşbaf mənim əziz dostumdur. Mənim tələbələrimdən olub. Çox gözəl səsə malikdir. Burada yeri var ki, deyəm. Və komediyəndirlər, komedi sahəsində çalışırlar. Amma deyə bilirəm ki, bizim Azərbaycanımızın çox gözəl Atiyədə gözəl sənətkarlar, səs sənətkarlarından sağ olacaqlar. Həqiqətən səsi çox gözəldir Bayramın. Sağ olasın. Çox sağ olasın. Çox sağ olun, həqiqətən. İnşallah balalarınız ata-ana sayəsində hər zaman olsunlar və ölkəmizin və bütün dünyada bütün balalar ata-ana sayəsində böyüsünlər və ata-ana məhəbbətindən heç zaman, heç zaman onların başı üstdən əskilməsin. İlahi amin. Amin. Şadlığı insanlara pay verən Mehriban Pərvərdigarın adı və yadı ilə salamlayam hörmətli tamaşaçılarımızı. Dünyanın hər yerindən ki, bizi tamaşa edirsiniz, ümidim var ki, ürəkləriniz dolu olsun şadlıqlarla. Bayram ayıdır və deməli, şən günlər gəlib çatırdı. Bizi də şənlişlərinizdə şərik edin. Bugünkü quzarışımızdə Mərdum Ara olacaq və əziz həmvətənlərimizlə danışacaq. İnşallah ki, yaxşı ləhzələri siz üçün yaratmış olaq. Sizdən dəvət eləyəm ki, bizlə bircə olun. Bayramımız mübarək olsun dostlar.
əsl Azərbaycanın, fərhəngin bilənlər bilərlər ki, indi bu nə mənədir. Amma özündən soruşaq görək, bu nə mənədir? Salam. Salam. Necəsən, qardaş? Sağ olasınız. Təkəmçi qardaş. Qurban olum. Yaşa, sən deməli, sən bizim tamaşaçılarımıza olar ki, indi mən yaşdayam, məndən uşaqdılar, görməyiblər belə hakətlərdə bunun dolanmasının. Deyəcəksən ki, bu nədir? Buna deyərlər təkə. Təkə erkək keçiyə deyərlər. Təkə üçün tölədən elə ki, qoyunları da çıxadarlar tölə. Yəni bizim dilə gələn sürünü çıxadarlar tölə. Gedər ki, çöldə otda mağazada, görsənibdir ki, keçi qabaqda gedər. Hər yerdə göylük gördüyü, özün verər ona tərəf. Qoyunlar da bilər ki, o ki keçi getdi ora, hətmən orada biləxərə yemək var. Bu yol göstərəndir? Hə, qabaqda gedən, bəli. İndi Novruz bayramı ilə nə irtibatdadır? Hə. Çün Noruz bayramında təkəmçilər, təkə oynadanlar bayram yetişməmiş, il dönümü ki, onlar təzə il gələndə gələrlər təkəmçilər, kətlərdə, şəhərdə, o əndə bir yanda qapı-qapı bunların özünün bir şeirləri var, sözləri var deməyə. Onu deyərlər, evlərdən də çıxarlar, çünki şadlıq yaradar bu, şadlıq sözləri gətirər. Ondan sonra təzə ilin inşallah bərəkətli il olmağını istəyən təkəmçilər yaxşı sözləri oxurlar. Evyələr də çıxar, onun torbasına, xurcununa bir şey tökərlər, bayramlıq verərlər. Yaxşı, indi oldu bu. Amma bu zamanda gəlmiş indi apartmanlar və deməli şəhər yaşayışı bizim şəraitimizi dəyişməlidir. İndi təkəmçi gələndə belə başmaqtayı ilə qabağına çıxmayalar. Yox, o qədimkilərdən hələ ki nə də vardı. O təzələr də görür, xəbər alırlar, soruşurlar ki, bu nədir? Böyüklər olaraq başa salırlar ki, qədim bizim bu dəvlərimizdən, ənənələrimizdəndir ki, həməşə bayramda belənci olardı. O deyir, ona görə mən deyilə o qədimdən nəyinki örgəmişəm, təkən dolandıranları görmüşəm. İndi çoxdandır, bir 20-30 ildir də, mən də ildən ilə belənci bir mərasim olanda, belənci bir yığınaq olanda gəlləm bunu oynadaram. Oldu, indi bizim Əhməd əmini çağırırlar, gedib təkə oynadacaqdı burada cəmaata. Amma istəyir ki, əvvəl bizim tamaşaçılarımıza bir oxuyub bir təkə oynadasan, biz görək burada görmədiklərimizi örgəşək, görək örgəşək səndən, səni yola salaq. Hə, bu təkəmçinin həm milli sözləri var, həmin məzhəbi. Milli sözlərindən biri budur ki, məsələn deyir ki, təkəm getdi o kəndə, o kəndə həm bu kəndə, təkəm getdi o kəndə, o kəndə həm bu kəndə, çıx təkəmin qarşına, tamaşadır gələndə, çıx təkəmin qarşına, tamaşadır gələndə. Sağ olun sizi, təşəkkür sizdən. Mən bütün görənlərə, eşidənlərə arzım budur ki, gələcək illəri zadi. Hamısı bərəkətli olsun. İnşallah bayramımız mübarək olsun dostlar. Sağ olun bizi gördünüz. Təşəkkür. Sağ olasın. Amma Əli bəy, tamaşaçılarımıza hansı töhfəni gətirmişsiniz? Bugün mən gözəl mahnılarla sizin qulluğunuzda olacağam. Təşəkkürlər. Bir mahnımız yadıma düşünməyə həman nazəndə sevgili mahnısı olacaq. Qədim bizim gözəl mahnılarımızdır. Onu təqdim edəcəm əziz görənlərimizin xidmətinə. Ondan sonra yenə bir şən mahnı ilə yenə də qulluğunuzda olacaq. Böyük məmnuniyyətlə eşidirik. Buyurun. Sağ olasın. Yadıma düşdün. Alı tanıyın. Sağ olun. Buyurun. Müzik
Değdi saçlarıma bahar küleği, nazende sevgilim yadıma düştü. Her anın bahtına bir güzel düşer. Sen de tekçe benim adıma düştün, nazende sevgilim yadıma düştün. Sen de tekçe benim adıma düştün, nazende sevgilim yadıma düştün. Sensiz dağ döşüne çıktım bu seher. Öttü kumru kimi gür şelaleler. Deniye yalgızsan sordu laleler. Kovrettin iskilin yadıma düştün, nazende sevgilim yadıma düştün. Kovrettin iskilin yadıma düştün, nazende sevgilim yadıma düştün. Gözlerim yoldadır, kulağım seste. Seni unutmaram ben son nefeste. Hicran bakışlı ey boyu beste. Ey taze ter gülüm yadıma düştün, nazende sevgilim yadıma düştün. Ey taze ter gülüm yadıma düştün, nazende sevgilim yadıma düştün. Ey taze ter gülüm yadıma düştün, nazende sevgilim yadıma düştün. Ey taze ter gülüm yadıma düştün, nazende sevgilim yadıma düşür. Yadıma düştü benim bize. Ne zaman? Mənim çay yadımam, mən deyirəm, baxanda mən qonağa çay yadımam, buyur. Yəni, həqiqətən siz bizi bugün, bu gecə apardınız bu Azərbaycanın o dərin-dərin folklorlarına. Orada saray zət mənim yadıma düşdü. Kim? Saray. Yaxşı. Apardı sellər saraya, bir dənə də mən elim onu oxudu, aytən. Yəni, burada yeri var ki, ustad Rəşid Bey, bu doftan da bir yad edək və onun ruhuna da bir rəhmət qazandıraq yani. Əllər və qurban, sağ olasan, təşəkkür, həqiqətən. Yeni bir ayrı bir çaydı bu. Çox sağ ol, çox sağ ol. Bayramınız mübarək olsun. Gərək Təbrizdə gələsən el gölünə, ondan sonra görəsən burada nə xəbərdir. Bizim əziz dostlarımız əyləşiblər burada, tərrahlıq edirlər. Görək bizim də təsirimizi orada təkə bilərlər. İcazə var, salam aleykum. Salam, buyurun. Salam, salam, bayramınız mübarək olsun. Yaxşısınız. Təsirinizdə görmək olan nə mənə çəkmişsiniz? Bəli, belən kamil deyil, vəlişdir. Əhsən, bəli. Çox gözəl. Təbrizə qonaq çox gəlir. Təbrizdə, demək olar, bir neçə illərdə bəli də, bir nədər müsafir çox alır. Nə mənə bahis oldu dediniz ki, bu iş görürsün? Vaqan hünlərə gərə ərziş verir. Bəli. Vaqan, qəşə hünlər mənim bilər.
İnsafən də işlər gözəldir. Tüz vermiş. Yorulmayas. Yaşayas. Bizim əziz görənlərimiz əkindir. Sizin təsvirinizi görürlər. Bəli. Taza eli. Bəli. Təbriz deyir. Mən də elə taza eli təbriz deyirəm. Azərbaycan bir silah millətinə, ərz eləyim xidmətçə. Və tamam hünərmən bir silah dostlarımıza və sizə. Bizim həfsin bərnaməsinin əziz görənlərinə bayramlıq nə mənə var izdir? Ayrı bir zət ola bilməz. Mən elə tərrahı verə bilirəm xidmətçə. Gəlsinlər, mən əvamildən tərh verə bilirəm, ərz eləyim xidmətçə. Və vermək üçün ayrı bir zət yoxumdur, göz hünər. Allah yormasın. Yaşayasın, mersin. Allah olsun, qələmizə də bərəkət versin. Yaşayasın, mersin. Məmnunam. Bizim fikirəm ki, bu el gölündə hələ dolanmalı yerlərimiz vardır. Ağa, siz də sağ olasınız. Təşəkkür edirəm. Ərz eləyim ki, mən dedim də, El Gölü də biləxərə bizim görməlilərimiz var. Hələ fikirəm ki, həmkarlardan gəliblə burada təsvir və quzarış tutulur icazəsində. Həm ki, uşaq. Salam aleyküm, salam. Salam, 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 salam. Salam. Nə üçünsən? Qurban kəsir. Bayram barış olsun. Sağ olun, sizin də bayramınız barış olsun. Əziz görənlərimiz ki, indi sizin təsvirinizi görürlər. Bu seri şəbəkəyi səhəndidən görürlər. Nə səhərdən? Səhərdən. Salam ərz eləməz, hörmət tamaşaçılara. Bayramınız mübarək olsun. Taza ildə sizə can sağlığı, şadlıq və uğurlar arz edirəm. Arz edirəm ki, bu il heç olmasa 3 dənə xoş xəbər eşidəsiniz. Ürəkdən sevinəsiz. İnşallah. Məcid, mən də çəkin. Bəli, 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 bizim əziz həmkarlarımızı da çəkin. Ləxər bayramdır. Baxın, ay bəyani çoxdandır Təbrizdən çıxıbdır. Hələ bu kapşeylə indi qeydir gəlir, adəti yoxdur. Təbrizin havası, ləxərə gözəldir da, bizə baxmayın, bizim adətimiz var. Ramincan, üşüysən. Axı, Təbrizin 3 ay qışı olar, 9 ay. İndi o 9 aya geçmişik. Məlum də, bunu giymişəm, səhərçə qolu qısa giymişdim. Muntaha indi yetişdik, məcburiyyət bunu giyəm. Son reportaj hazırlayan səhər kanalına. Məcburiyyətdə qalmışam ki, hazırlanam. Bu cür giyinəm ki, eləyə biləm sağlam yetişəm kanalımıza. Üçün ay bəyanı gəl. Şəbəkəyə səhər Azəriyə bərnamə təhiyyə edirlər. Yavaş-yavaş ləhcələri zadı da, bəhbə, texnolojiyi yavaş-yavaş aparmışsan yuxarıya. Səhər kanaldır, səhər beynəlxalq kanaldır. Ramin, gözəl bəyam, əziz görənlərimizə, onlar ki, indi sənin təsvirini görürlər bu bayram havasında. Bu kamera, o kamera. Fərqən, amma sən işin sözü. Bu nə? Eyviyyə. Bu taza ildə, dediğim kimi, ilk can sağlığı hamımıza arz edirəm. Məxsusən, əziz həmşəhərlərimə, gözəl Təbrizimizdə. Sonrası bərəkət, şadlıq, qazandığınızı şadlığı xəşliyəsiz. İnşallah. Və əgər yolunuz bimaristana düşsə, fəqət bimaristanlarda uşaq səs eşidəsiz. Fəqət və fəqət ona görə. Nə gözəl. Da bundan nə sonra gözəl. Nə istəyim Allahdan? Nə gözəl. Foğuladən. İnşallah sənə də salam gözəl il ola. İnşallah gözəl-gözəl bərnamələr hazırlayasan və bu bərnaməzdə yəqin ki, gözəl bərnamə olacaq. Məcidin işi çox qəşəng. Mənə baxdılar. Allah kələn günəvi xeyr eləsin. Sağ olasan. Təbrizə gəlmişsən da. Təbrizdə qəşəng.
Amma dönək uşaqlıq zamanına. Uşaqlıqda bayram günləriniz necə keçib? Ya bir şirin, şənli xatirələriniz olsa eşidək. Mən çox çalışıram ki, öz ailəmə və öz uşaqlarıma Məli. Özüm keçirdən bayramları və o ruhi əhvallardan daha gözəlin yaşadasın. Və daha şirinin xatirəlisini yaşadam. Bəlkə mənim kimin və ya daha artıq keçmiş zamanlarda... Bir söz deyib, xatirə yadıma düşdü. Mənim də xatirə budur ki, mikrofon elə oradan bir səs verər. Şayət çoxları vardı ki, çox xoş xatirələr olmaya Nəvruz bayramlarına. Vəli çalışaq ki, Nəvruzu bir xüsus uşaqlar üçün daha şən və çox daha gözəl getirir. Mühüm və önəmli bir nöqtəyə işarə etdiniz. O da uşaqlardır. Biz elə keçmiş verilişdə, yoxsa verilişlərin birində elə bu xüsusda və bu önəm haqda çox söhbət etdik. Amma sizin bu işarə etdiyiniz həqiqətən çox dəyərli bir nöqtə Sağ olasınız. Idi. Mənim söhbətim budur ki, indi ki bizim əlimizdə imkan var, çalışaq ki, Bayram bəy, ayrı uşaqlara, ayrı ailələrə ki, o imkan yoxdur. Biz onlara dəstək olaq, onlara çalışaq ki, öz sevincimizi və öz bayramımızın şən ruhi əhvallarımızı onlara da paylaşdıraq. Aha, bacanaq var deyir. Şükür Allaha yoxdur. Şükür Allaha. Bəli, yoxdur. Şükür Allaha, yəni bu fikirli adammış. Yox, yəqin bilib sən nə demək istəyirsən. Hə. Yəqin bilib sən Hətmən, nə demək. Hətmən, mən önüm var deyir. Yoxdur, yox, yox. Mən önüm. Yoxdur, yox. Hələ nədən bunu sordun? Deyilə, belə soruşdum, görəm, bacanaq olsa, axıb adamın bayramı zəhər olar da. Valla, eləməsin, ona söhbətdir. Deyilə, bacanaqda nə? Məsəl var onu... Famil çıxmaz. Yoxdur. Mən onlar hamısı sözdülər. Əlbəttə olsun. Siz özün ayrı zəhər, bacanağınız var. Bacanağım var. Fikirləşsiniz, deyəm. Yox. Neçə dənədir bacanaq? İstəyəm, görüm neçə dənədir yani, neçə nəfər. Maşallah. Nəcə bu rabidə? Bacanaqla nəcürdür? Aramız çox yaxşıdır. Yalallah. Yovallahi. İndi bağırdınız deyək ama, yerəlindən sənə deyəcəm, baba, nə bacanaqsın? Allah şükür bu ailədə. Kamera qabağındır. Hər zaman şadlıq var, şənlik var və heç zaman kin-kürürət olmaz yani. Yol verməri olmaz deyəndə, İnsanlar özləri yol verməməlidirlər bu məsələyə. Ola bilər, söz çıxa bilər, amma bizim özümüzdən asılı bu qəziyyə. Doğrudan o cür deyil. Bir dənə də mənim sualım var, bəhşin ayı. Buyur, buyur, Bayram bəy. Bu ki, niyə bayramı salıblar, qışın dalısı düşür bahara, baharın o əvvəl gününə salıblar bayram? Niyə salıblar? Bahar yəni yenilik, yəni təzədən dirilmək. Bəlkə qışın ölümündən sonra necə ki, təbiət yenilənir və necə ki, kainat gözəllənir. Bəli. Biz də o cür gözəllənmək və yenilənmək lazımdır. İnsanlara da bəlkə bayram bir taza bir ruhi əhval verməlidir. Mən özüm məsələn... Fikirləşməlidir ki, biz geçmiş illərdə nə inəmişik və taza ildə nə inəyəcəyik. Və bəli. Məncə bu olmalıdır. Mən özüm məsələn gözəlləşmişəm, bu təzə ildə nəzir olmuşam. Çox yeni baxdım Özə bax, libasda darmışam, mən ölümləcək. Yaraşır yəni. Əlasan. Sağ ol, sağ ol. Cəvizlər o arabadadır, verəcəyim. Çox sağ ol. Sən məndən təriflə, mən onu cəvizlərdən veririm sənə bu arabada. Sağ olasın, sağ ol. Maşında doludur yəni. Bəli, hər kim məndən təriflənsə, mən ona cəviz verirəm. Nə gözəl. Hə, püstələr maşında, cəvizlər arabadadır, verəcəyim. Çıxanda bənnamədən mənlərə. İnşallah, inşallah. Cənab Əli bəy, ərz edeyim ki, olursa biz sizdən yenə də bir tövbə alaq. Yəni, bu günlər bayram günləridir, şadlıq günləridir, şənlik günləridir. Və biz bu verilişdə sizi dəvət eləmişik ki, həqiqətən yəni tamaşaçılarla bərabər anlarımızı şad yaşadaq. Sağ olun. Və bu sizin öhdənizə düşür yəni. Xahiş edirəm, sevə-sevə xidmətsizliyəm, qullumuzluyam, birlikdə dinləyək. Ustad. Öncə çayızı buyurun, çayızı eləyim bir. Boğazınız yaşalsın. Boğazınız yaşalsa bu qətdən də bir vırın. Bədənə. Bədənə görün, nəcürdür. Siz buyurun. Buyurun, buyurun, buyurun. Mən də içərəm. Bəh, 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 ustad. Bayram günlərdə sedirəm. Mənə də qət gətirsən, sağ ol, təşəkkür edirəm. Görürsən də, mənə qəşək almış, örgənibsən.
ki adam gələsə deyirəm, özü təhiyyəmiyə. Özcələrə də bu zor elə şüqulət tuta, köməkli edir. Hə da, o da yəni... sağ olun, Bayram bəy, çox sağ olun, Cəvvər bəy. Mən vağam gündəm, ürəkdən, səmimi qəlbdən sevinirəm. Bu gözəl proqramımızda mən də iştirak etmişəm, məni qonaq kimi dəvət eləmsiniz. Və ümidvaram ki, çox şən ləhzələr birlikdə yaşayaq bu taz əlimizdə. Təbii ki, siz bu özünüzlə gətirdiyiniz şənliyi bizə də yaşatdınız və əminəm ki, tamaşaçılar da bizimlə bərabər şad anlar keçirirlər. Amma yeni töhfəniz. Vay kənə, aynazadır deyibiz də, hə? Balaları da. Bəli, əlbəttə ki, olsun. İnşallah hər zaman sizə şadlı şənlik gəlsin. Sağ olasınız, mən. Bizə bu gözəl fəni bəxş etdiyinizə görə, inşallah Allah sizə hər zaman, hər dəqiqə, hər an ailənizin kənarında şadlıq bəxşiniz. Sağ olasınız. Və şənlik. Mən də sizə, əziz dostlarım, Ramin bəy, cənab bəyaniyə, əziz təhlükəndi prodüsümüz və gözəl kameramənlərimizə, həmçinin bizi tamaşa eləyən əziz insanlara ki, dünyanın hər bir nöqtəsində vardılar, ən gözəl arzularım var və ümid edirəm ki, bu yeni ildə çox gözəl bir ittifaqlar və anlar yaşasınlar. Ay tənha, mobiliniz var?
Yox, mütəəssifən yoxum deyir. Məndə də ki bayramda da yoxdur. Mobilin neynisə? Arzay, mobiliniz var. Mobilin neynisə? Aha, onu mən buyur. İstədim bir selfie çəkək. Selfie çəkək. Bu şəkillər ki qalacaq bax. Gülün, gülün, gülün. Gül, gül, gül. 1 2 3 Çox sağ olun. Sağ olun. Yaşayasan. Sağ ol bayram bəy. Çox sağ olun. Həqiqətən. Çox sağ olun. Sevindirdiniz bizi, şadlıq bəxş etdiniz və mən əminəm ki, bu şadlıq, bu sevinç, bu enerji, bu müsbət enerji tamaşaçılarımıza da köçürülüb və onlar da şad anlar yaşayırlar. İnşallah, inşallah. Çox sağ olun gəldiyinizə görə, inşallah hər zaman şad olun. Sağ olasınız. Çox sağ olun. Yeməkdən söhbət idi. Bunu da mən gedəcək də sizə təqdim eləyim. Yox, silmirəm ki, özü silirəm. Sağ olasınız, təşəkkür edirəm. Sağ olasınız, sağ olasınız. Sağ olasınız. Ailənizə salamlar, saygılar. Çox sağ olun, təşəkkür edirəm. Xudaha. Sağ olasınız, bayramınızı mübarək olsun. Sağ olasınız, xudaha. Bayram. Bəli. Beləliklə, bu verilişdə sona çatır. Son anlar deyir. Ömürdür, ha gedir. Gedir də, inşallah şadlıqla getsin. Və əziz dostlar, beləliklə, bugünkü görüşümüz də sona çatdı. Ümid ki, inşallah... Hər anınız, hər dəqiqəniz, həmişə, hər zaman, hər yerdə şad və şənlik sizin olsun. Gözəlliklər sizin olsun. Sabaha qədər. Allah amanında. Sağ olasınız. Siz də sağ olasınız. Gedəb qəzəyə də. Yemək yer. Yemək yer. Yemək yer. Mənə qonaq sanma. Hay, bəyanı yer. Bəyanı müəllimə yox. Mənə qonaq sanma. Sənə qonaq. Gedək. Gedək. Sevinenler
bize yaraşır bizim torpağa. Kızlar elinde kına, konşa düzün yan yana. Bahar nece yaraşır Azerbaycan'a. Kızlar elinde kına, konşa düzün yan yana. Bahar nece yaraşır güzel İran'a. Kızlar elinde kına, konşa düzün yan yana. Bahar nece yaraşır aziz İran'a.